Azad Qələm ədəbi, bədii və ictimai publisistik qəzet. İlk dəfə 2006-cı ildə Azərbaycan Respublikası Ədliyyə Nazirliyi tərəfindən qeydiyyata alınaraq nəşrə başlamışdır. Qəzetin təsisçisi və baş redaktoru tanınmış publisist şairə yazar Nəcibə İlkinin redaktorluğu və rəhbərliyi altında Azad Qələm qəzeti 2006-cı ildən bu günə qədər öz fəaliyyətini davam etdirir. Qəzetdə əsasən müxtəlif müəlliflərin, gənc və tanınmış ədiblərin şeirləri, qəzəlləri, hekayə və publisistik yazıları işıqlandırılır. Bundan əlavə qəzetin müəyyən illərdə bir saylı xüsusi buraxılışları da işıq üzü görmüşdür. Qəzet və onunla eyni adda fəaliyyət göstərən ədəbi birlik istedadlı qələm sahibləri üçün yaradıcılıq tribunası rolunu oynayır. Azad Qələm Azərbaycanda fəaliyyət göstərən ədəbi mədəni platforma kimi tanınır. Platformanın əsas məqsədi şairləri, yazıçıları, publisistləri və digər qələm adamlarını bir araya gətirmək, onların yaradıcılığını dəstəkləmək və Azərbaycan ədəbiyyatının inkişafına töhfə verməkdir. Azad Qələm çərçivəsində şeir, hekayə, esse və publisistik yazılar oxuculara təqdim olunur. Gənc və tanınmış müəlliflərin yaradıcılığı təbliğ edilir. Bununla yanaşı ədəbi görüşlər, kitab təqdimatları, müzakirələr və müxtəlif mədəni tədbirlər təşkil olunur. Platforma Azərbaycan dilinin milli mənəvi dəyərlərini və zəngin ədəbi irsinin qorunmasına xüsusi önəm verir. Azad Qələm adı ilə hazırlanan jurnal və digər nəşrlər vasitəsilə müəlliflərin əsərləri daha geniş oxucu auditoriyasına çatdırılır. Azad Qələm, yaradıcı insanların fikir mübadiləsi apardığı yeni istedadların üzə çıxmasına şərait yaradan və milli ədəbiyyatın inkişafına xidmət edən mühüm ədəbi platformalardan biri kimi fəaliyyət göstərir. Yatıb böyüdük sənin adınla, bir ürək olmuşuq gözəl qadınla, qoruyub hifz etdin o qanadınla, yeni yaşınıza mübarək deyək. Neçə ay dolanıb fəsil ötsə də, saçımda bəyazlar axıb getsə də, nazlı baxışlara ümid etsə də, yeni yaşınıza mübarək deyək. Həyatın ən şirin çağlarında biz
Baharın laləli dağlarında biz, gəzək könlünün bağlarında biz, yeni yaşınıza mübarək deyək.